Təsəvvür zəqiyyətinin 7 il partiya sıralarında fəaliyyət göstərir, mübarizə apar. Radio sahəsində, köşə yazarlığı sahəsində fəaliyyət göstərir. Facebookda ictimai siyasi fəaliyyətlə məşğul olur, özü də aktiv şəkildə. Bir dəfə adamı bir polis idarəsinə çağırmasınlar, bir dəfə adama bir tutqalıq verməsinlər, bir dəfə adama bir cinayət işi açmasınlar. Yəni biz doğrudan da özümüz yazıb, özümüz oxuyuruq. Yəni bizim yazdıqlarımız heç kimə təsir eləmirsə, onda biz o saylanların sözü olmasın, nöşün girinci olmuşuq.